Astara və lirikin şəfalı çiçəklərindən toplanan bu bal bir çox xəstəliklərə dərmandır. Arıçı Vüsal Hüseynzadənin yüksək keyfiyyətlə ərsəyə gətirdiyi bu balı aşağıdakı nömrəyə zəng vuraraq əldə edə bilərsiniz. Çatdırılma pulsuzdur. Kələm ən faydalı tərəvəzlərdən biridir. Kələm C vitamini ilə xüsusilə zəngindir. Bu vitaminin miqdarı kələmdə sitrus meyvələrdə olandan daha çoxdur. C vitamini ümumi sistemə müsbət təsir edir. Damarların divarlarını bərkidir, iştahı artırır. C vitamini həmçinin təbii antioksidantdır. O, orqanizmdə gedən qocalma prosesləri ilə mübarizə aparır. Bundan əlavə, kələmdə nadir U vitamini də var. Bu möcüzəli vitamin selikli qişalarda olan zədələnmələri bərpa edir. Məhz bu səbəbdən kələm və kələm şirəsi, mədə və 12 barmaq bağırsaq xorası və eroziyaları olan insanlar üçün çox xeyirlidir. Dostlar, kələmin bu və ya digər faydaları barədə birazdan ətraflı məlumat verəcəm. Videoya keçməzdən öncə bu tərs faydalı videoların davamı üçün kanala abunə olub videonu bəyənməyi sizdən xahiş edirik. Kələm həmçinin K, PP, B qrupu vitaminlər və kalsium, kalium, dəmir, sink, fosfor, yod kimi mineral maddələrlə zəngindir. Təzə kələm qəbzliklə mübarizədə ən yaxşı və sınanmış vasitələrdən biridir. Kələm bağırsaqlara süpürgə kimi təsir edir. Bağırsaqları yaxşı təmizləyir, onların fəaliyyətini yaxşılaşdırır və stimullaşdırır. Lakin çoxlu miqdarda qəbul etdikdə kələm çöp qarın ağrılarına səbəb ola bilər. Kələm orqanizmi toksinlər və digər ziyanlı maddələrdən təmizləyir, arıqlamağa kömək edir. Sinə ağrısına kələm yarpağı çox faydalıdır. Uşaq əmizdirməklə bağlı sinə ağrılarından, döşlərdə olan kistalardan, şişlərdən, qızardılardan təbii üsulla xilas olmaq mümkündür. Təzə kələm yarpaqlarını sinənizə qoyun və buskalter ilə yatın. Səhər qalxdığınızda özünüzü çox yaxşı hiss edəcəksiniz. Həftədə 2-3 gün bu kələm yarpağı müalicəsini tətbiq edin. Bu üsul sizi sinə ağrılarınızdan və kistalardan tamamilə xilas edəcək. Kələm yodla xüsusi zəngindir. Bu mikroelement beynin və qalxanvari vəzin normal fəaliyyəti üçün olduqca vacibdir. Kələmi çiy vəziyyətdə müxtəlif salatlar tərkibində qəbul edin. Belə salatlar əsl vitaminlər mənbəyidir. Məsələn, belə dadlı və faydalı salat hazırlamaq olar. 200 qram kələm, 1 dənə turş alma, 2 dənə kök, 3-4 ədəd qara gavalı qurusu, cəfəri xırda doğranılır, üzərinə yarım limon şirəsi və 1 xörək qaşığı zeytun yağı əlavə olunur və yaxşı qarışdırılır. Qəbul etdikdən əvvəl salatı yarım saat ərzində soyuducuda saxlayın. Kələm müxtəlif dəri xəstəlikləri, artrit, podaqra zamanı köməkçi malzəbi vasitə kimi də istifadə oluna bilər. Bunun üçün kələm yarpağını zədələnmiş dəriyə və oynağa kompres şəklində qoyurlar. Kələm kosmetologiyada da geniş istifadə olunur. Kələm üz dərisinə çox müsbət təsir edir. Dərini cavanlaşdırır, ağardır, daha elastik edir. Çox sadə üz maskası variantı. Təzə kələm yarpağını barmaqlarınızla bir qədər əzin və sonra təmiz üz dərisinə qoyun. 15 dəqiqədən sonra yarpağı götürün. Digər cavanlaşdırıcı maska resepti. Kələmi blenderdə əzin, 1 xörək qaşığı xama, 1 çay qaşığı təbii ərik yağı əlavə edin. Yaxşı qarışdırın və təmiz üz dərisinə çəkin. 20 dəqiqədən sonra maskanı ilik su ilə yuyun və dəriyə qidalandırıcı krem çəkin. Dostlar, gördünüzmü? Kələmin nə qədər böyük faydaları var imiş. Belə dəyərli dostlar, bir faydalı və maarifləndirici videomuzun da sonuna gəldik. Bizə dəstək olmaq üçün kanala abunə olub, videonu bəyənməyi unutmayın. Yeni videoda görüşənədək, salamat qalın.